Qızlar, bu krem haqqında biraz danışmaq istəyirəm sizə. O qədər xoşuma gəldi, o qədər dəhşət gözəl qoxusu var ki bunun. Bir Royal seriyasındandır. Deməli, balla olan seriyadır və tərkibində də qızılın dənəcikləri var. İndi açıb göstərəcəm. Yəni tam belə hədiyyəlikdə, yeni il üçün hədiyyə fikirləşirsinizsə, yəni baqatı bir hədiyyə almaq istəyirsinizsə, bu seriyanı götürün qızlar. Möhtəşəm bir şeydir də. Belə ağzında plonka olur. Bir dəqiqə mən bunu açım. Belə. Yəni buradan kaş ki videoda mən sizə qoxusunu çatdıra bilsəydim. O qədər gözəl bir qoxusu var. O qədər gözəl, dəhşət bir şeydir də qızlar. Teksturası da bilirsiniz necə? Elə bir yağlılıq hissi buraxmır da dəridə. Çox gözəldir. Qoxusu da möhtəşəm. Çox əla, belə sanki parfüm vurmusan da əlvə. Bax o cür baqatı bir qoxusu var. Çox gözəldir. Yəni şiddətlə tövsiyə eləyirəm. Özünüz də alın və istifadə eləyin bundan.